Azərbaycanda daha 43 nəfər koronavirusa yoluxub, 6 nəfər sağalaraq evə buraxılıb. Azərbaycan Respublikasında 43 yeni koronavirus infeksiyasına yoluxma faktı qeyd alınıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Reaksiya TV verilən məlumata görə, xüsusi rejimli xəstəxanalara yerləşdirilmiş həmin şəxslərdən 7 nəfərin vəziyyəti ağır, 12 nəfərinki orta ağır qiymətləndirilir. Digərlərinin səhhəti stabildir. Eyni zamanda koronavirus infeksiyasına yoluxmuş 6 nəfər xüsusi rejimli xəstəxanalarda müalicə olunaraq sağalıb və evə buraxılıb. Hazırki dövrədə ki, ölkədə 443 nəfərin koronavirus infeksiyasına yoluxma faktı müəyyən edilib. Onlardan 32 nəfər müalicə olunaraq sağalıb, 5 nəfər vəfat edib, 406 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Azərbaycanda müxtəlif karantin zonalarına yerləşdirilən 4321 nəfərin müayinəsi ilə bağlı müvafiq tədbirlər həyata keçirilir.